Rusiya sülh məramlıları Dağlıq Qarabağda kənd təsərrüfatı işlərinin təhlükəsizliyini təmin edirlər. Kanal 13 Modernaza istinadən xəbər verir ki, bu barədə Rusiya Federasiyası Müdafiə Nazirliyinin açıqlamasında bildirilir. Məlumata görə, Qarabağın erməni sakinləri Rusiyalı istehkamçılar tərəfindən partlayıcı maddələrdən təmizlənmiş, tarlalarda kənd təsərrüfatı işlərini davam etdirirlər. Belə ki, Rusiya sülh məramlıları kontingentinin hərbi heyəti sərhəd xəttinin yaxınlığında yerləşən sahələrdə əkin əməliyyatlarının təhlükəsizliyini təmin edirlər. Səfin kampaniyası demək olar ki, başa çatır. Bu il sülh məramlılar sayəsində problemsiz bir şəkildə təşkil edildi. Hər iki tərəfin münasibətlərini tənzimləyə bildik. Əkin kampaniyasının tərəflərin təmas xəttinin yaxınlığında rahat keçəcəyinə dair razılığa gəldik. Səfin kampaniyası üçün bütün tapşırıqlar yerinə yetirildi. Ümid edək ki, payıza qədər bizim sayəmizdə yerli əhali layiqli və yaxşı məhsul alacaq deyə Rusiya sülh məramlı kontingenti komandirinin müavini General Mayor Sergey Jumurin bildirib. Qeyd olunub ki, ümumilikdə 23 noyabr 2020-ci il tarixindən etibarən Rusiya sülh məramlı kontingentinin humanitar minalardan təmizlənmə hissələrinin hərbi qulluqçuları 1960 hektar ərazini təmizləyib, 25,5 mindən çox partlayıcı obyekt aşkar edilərək zərərsizləşdirilib.